Dövlət Turizm Agentliyindən bildirilib ki, aprelin 19-una dək davam edəcək sərgidə ölkəmizdən 11 turizm şirkəti təmsil olunur. Sərgi çərçivəsində təşkil olunacaq konfrans və dəyirmi masalarda Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun nümayəndələri iştirak edəcəklər. Sərgidə 63 kvadrat metr sahəni əhatə edən və yeni turizm brendinə uyğun dizayn edilən stendimizdə video çarxlar nümayiş etdirilir, turizm potensialının təbliğinə dair çap materialları paylanılır. Ənənəvi olaraq hər il təşkil olunan KİTF sərgisi 2000-ci ildən etibarən keçirilərək, Mərkəzi Asiyanın turizm sənayesinin əsas iştirakçılarını bir araya toplayaraq, ünsiyyətin qurulması və B2-B formatlı görüşlərin keçirilməsində xüsusi əhəmiyyətli platforma rolunu oynayır.